Rayon Polis İdarəsi Cinayət Axtarış Şöbəsi və Narkotiklərlə Mübarizə Bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum olunmuş Deniz Ardatiyev saxlanılıb. Onun üzərində şəxs axtarışı aparılan zaman marixuana aşkarlanaraq götürülüb. Ardatiyev ilkin sorğu zamanı deyib ki, bir neçə gün əvvəl Xəzər rayonu Buzovna qəsəbəsində tanımadığı şəxsin hasarının çöl tərəfinə əyilmiş spesifik iyi olan bitki yarpağının bir neçəsini yığıb və özündə saxlayıb. İdarə əməkdaşlarının həmin ünvanda keçirdikləri əməliyyat zamanı ev sahibi paytaxt sakini Eldəniz Rüstəmov da tutulub. Onun həyətyanı sahəsində olan istixanaya baxış keçirilən zaman kultivasiya yolu ilə yetişdirilən ümumi çəkisi 556 kg olan 1206 ədəd narkotik tərkibli çətənək yolu, eləcə də 65 kg qurudulmuş marixuana aşkar edilərək götürülüb. Rüstəmov ifadəsində narkotik tərkibli bitkiləri bir müddət əvvəl əkdiyini və xüsusi qulluq eləyərək yetişdirdiyini etiraf edib. Onun məqsədi isə çətənək yollarını qurudandan sonra satmaq olub. Mart ayında əkmişdim bunu, çətənək yollarını, 1500-dən. Sonra da polis əməkdaşları tərəfindən həbs olundu. Əkmişdim də, indi çıxandan sonra baxardım, görmürəm, necə olacaq, necə. Əkib sulayırdım da deyirdim, otdan uzanını vururdum, qulluq edirdim. Axtarış zamanı Eldəniz Rüstəmovun idarə etdiyi Saypa markalı avtomobildən də əlavə olaraq siqaret qutusunun içində qablaşdırılan 2 qram marixuana aşkar edilərək götürülüb. Faktla bağlı Xətai rayon polis idarəsində cinayət işi açılıb, əməliyyat və istintaq tədbirləri davam etdirilir.